Axşamınız xeyir, dəyərli izləyicilər, sözarası proqramı efirdədir. Günün təbii ki, vacib, əhəmiyyətli hadisələrinin yorumu ilə. Əslində, bu ilin əvvəlindən başlayaraq çox gərgin hadisələr baş verir və gərginlik demək olar ki, səngimir siyasi müstəvidə. Ona görə də əlbəttə bugünkü söhbətimiz də kifayət qədər gərgin olacaq və bizi təxminən saat yarım, 2 saat ərzində çox ciddi və çox maraqlı söhbətlər gözləyir. Bugün studiyada qonağımız Əli Kərimlidir, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri. Axşamınız xeyir, Əli bəy, xoş gördük. Axşamınız xeyir, hər kəs salamlayıram. Dəyərli izləyicilər, ilk növbədə sizə müraciət eləyəcəm. Bu son zamanların bir qəribə bir yeniliyi var. Azərbaycan hökuməti özünün bütün arsenalını işə salaraq intensiv troll hücumları təşkil edir YouTube yayımlarına. Məndə olan məlumata görə açığı Sokar və Azərsumda mərkəzləşdirilmiş xüsusi proqramçılar qrupu var. Babat maaşla onları otuzdurublar orada və çoxlu sayda gmail hesabları yaradıb. Trollara hücum, belə dislike falan edirlər, bunu izləyicilərimiz də indi görürlər. Hələ proqram başlamamış, 1000-dən yuxarı dislike vardı, bilmirəm bu tələsikliyin nə səbəbi vardı. Ona görə də, amma həm də ümid edirəm ki, bizim sadiq izləyicilərimiz trollara təslim olmayacaqlar və onları geridə buraxacaqlar hər halda. Dəyərli izləyicilər, mütləq mənim bu çağırışımı nəzərə alın, bir trollara bir yerini göstərin, nəhayət olar görsünlər ki, bizim çox minli izləyicilərimizin qarşısında zəif dillər. Deməli, İlham Əliyevin son günlərdə atdığı addımları Əli bəylə müzakirə edəcəyik. Qarabağda yenidən bir gerçək həyəcanlar var. İlham Əliyevlə Paşinyan görüşündən sonra hər iki tərəf elə bil dava-dava deyir, müharibə yenidən qızışa bilərmi, yenidən böyük savaş başlasa nəticəsi necə olar mövzusunu danışacaq. Ötən günlərdə İlham Əliyev müxalifətdən orduya da şikayət etməyə macal tapıb, nə deyib və niyə deyib. Aydınlaşdıracaq əlbəttə bu məsələlər də. İlham Əliyev öz aləmində məhkəmə islahatına başlayıb və bu dırnaq arası islahat cəhdi xalqımıza nə verə bilər, bunu da müzakirə edəcəyik. Uzun fasilədən sonra ölkədə miting əleyhinə kampaniya yenidən baş qaldırıb, bir müddət arxa plana keçmiş müxalifətçiliyə müxalifətçilik fenomeni yenidən baş qaldırıb, son saatlarda isə elə bugün, təxminən günortadan ərhalda qeyli sonraydı, ciddi siyasi skandal sayılacaq bir hadisə baş verdi. Bunu yəqin ki, sosial şəbəkə izləyiciləri bilirlər. Mən indi xatırladacağım söhbət nədən girir. Real partiyasının rəhbər heyətinin Brüssel səfərinin yekunu ilə bağlı Azərbaycanın Avropa Birliyində keçmiş səfiri olmuş Arif Məmmədov ciddi və narahatlıq doğuracaq xəbərlər paylaşdı. Əlbəttə, mən çalışacağım ki, ilk növbədə bu məsələ ilə bağlı hörmətli İlqar Məmmədovun özünün də fikirlərini öyrənim. Hər halda yəqin ki, buna sabah cəhd eləyəcəm. Cəhd eləyəcəmi də ona görə belə tərəddüdlə deyirəm ki, açığı, mənim hər halda müşahidələrimə görə İlqar bəy canlı yayın müsahibələrinə o qədər də həvəslə qatılmır və yayınır. Şəxsən mən özüm də burada izləyicilərin nəzərinə çatdırım ki, İlqar bəy həbsdən çıxandan sonra ona yazım ki, həftənin istənilən günü biz onun cavabını gözləyirik, hansı gün istəyirsə çıxsın yayıma, amma çox təəssüf ki, hələ cavab yoxdur. Güman edirəm ki, daha bir cəhd eləyərik, alınar hər halda. Ancaq bugün çalışacağım ki, Əli Kərimli ilə də bu siyasi skandalı da müzakirə eləyim. Həm də ona görə ki, əgər gələn xəbərlər doğrudan təsdiqlənsə, həmin xəbərlərə görə real nümayəndə heyəti mitinglərə üstünlük verən müxalifəti nə az, nə çox ölkəni Suriyaya çevirmək istəyində ittiham edib. Eynən hökumət adamları kimi. Və ən vacibi Milli Şuranın 6 aprel mitinginə də razılıq verilmədi. Milli Şura da hər kəsin artıq bildiyi kimi yarı yolda dayanmayıb, yeni mitingi aprel ayının 20-sinə təyin edib, yeni miting alınacaqmı? Milli Şura və Xalq Cəbhəsi Partiyasının planlarını da müzakirə edəcəyik bugün, amma bir daha sizi çağırıram,
dəyərli izləyicilər, bu yayımı dəstəkləməyə lütfən bəyənin və paylaşın mütləq. Beləliklə, ilk növbədə təklif edirəm ki, Əli bəy, bu Əliyev-Paşinyan görüşündən başlayaq. Bu görüşdə nələr baş verdi ki, Ermənistan Müdafiə Naziri yeni ərazilər üçün müharibə anonsu etdi. Azərbaycan tərəfi də əvvəlcə sanki dişsiz-dişsiz bir açıqlamalar verdi. Sonradan Zakir Həsənov da asıb kəsməyə başladı. Qarabağ cəbhəsində nələr baş verir və bu baş verənlər niyə baş verir, Əli bəy? Demək, mən heç beləmirəm ki, bu görüşdə hansısa xüsusi qeyri-adi bir məsələ olub. Sıradan növbəti görüşlərdən biri idi. Hər iki demək, dövlət başçısına lazım idi bu daxili auditoriya üçün göstərməyə ki, onlar danışıqları bərpa ediblər. Amma görünür ki, İlham Əliyev bu görüşü daha pozitiv təqdim eləməkdə maraqlı idi. Niyə görə maraqlı idi? Çünki hal-hazırda həm daxildə ictimai rəy tərəfindən belə deyək ki, müəyyən qədər sıxışdırılmış, həm də beynəlxalq aləmdən təcrid olunmuş İlham Əliyev indi özünü daha sülhpərvər kimi göstərməyə çalışır dünya ictimaiyyətinə və bununla özünün şəxsiyyətinə maraq yaratmaq istəyir ki, bəli, korrupsiyamız çoxdur, insan azadlıqları aşağı səviyyədədir, amma Qarabağla bağlı biz çox belə sülhpərvərik, güzəşlərə hazırıq, ona görə də bizimlə dialoqu kəsməyin. Bax, bu mesajı aramsız şəkildə İlham Əliyev verir. Xüsusilə Ermənistandakı keçən ilki inqilabdan sonra, inqilabı dəyişiklikdən sonra İlham Əliyev məhz bax bu mövqeyi seçib. Və ona görə də çox uğursuz bir açıqlama verdi bu görüşdən sonra. Nə dedi açıqlamasında? Dedi ki, nəhayət bizim aramızda mahiyyət üzrə danışıqlar başlanıb. Yəni, indiyə qədər onlarla görüş keçirdi Ermənistan rəhbərləri ilə. Özü etiraf elədi ki, indiyə qədər olan danışıqlar belə çıxır ki, mahiyyətsiz danışıqlar imiş. Bir dəfə də belə uğursuz açıqlama vermişdi İlham Əliyev. Onda da demişdi ki, biz 2003-cü ildən sonra Qarabağla bağlı beynəlxalq işləri sıfırdan başladıq. Unutmuşdu ki, ondan əvvəl 110 il bu işlərə onun atası rəhbərliyi eləmişdi və Heydar Əliyev dəsində təbliğatını hər zaman Qarabağ üzərində qurardı. Güya ki, o hər şey eləyir Qarabağın qaytarılmasından ötürü. Güya ki, az qala hər şey həll olunub, növbəti ildə Qarabağ problemi həll olacaq, neft kontraktları hesabına Qarabağ problemi həll olacaq, onun müdrik siyasəti dırnaq arası hesabına həll olunacaq, xəritələr gəzdirirdi özü ilə. Güya ki, Qarabağ problemi ilə bağlı az qala hər şey güya həll eləyib qurtarmışdı ki, İlham Əliyev gəldi və dedi ki, biz bu işə sıfırdan başlayırıq. Yəni, atam heç nə eləməmişdi. Mənası bundan ibarət idi. İndi də, deməli, 15 il ərzində onlarla dəfə görüşlər keçirdəndən sonra Köçəryanla, Sarkisyanla, Paşinyanla, indi deyir ki, nəhayət biz mahiyyət üzrə danışmağa başladıq. Çox uğursuz bir açıqlama idi və dərhal da onu peşman elədilər. Ermənistanın müdafiə naziri çox sərt bəyanat verdi. Sizin də xatırladığınız kimi yeni torpaqlar naminə savaş doktrinası irəli sürdülər. Azərbaycan hakimiyyəti əvvəl çaşqınlıq yaşadı. Xarici İşlər Nazirliyi ümumiyyətlə ağzını sürməyə başladı. Çox dişsiz açıqlamalar verdi. Amma gündən sonraki Paşinyan onu dəstəklədi, müdafiə nazirini. Hətta bu qədər uzağa getdi ki, belə danışmasaydı mən onu vəzifədən çıxardardım. Ondan sonra bəli, Azərbaycan tərəfi də danışmağa başladı. Amma əslində nə baş verir? Hər iki tərəf görürlər ki, onsuz da problemin həlli indiki mərhələdə real deyil. Real olması geopolitik səbəblərdən mümkün deyil. Azərbaycanın maraqlarına uyğun, Azərbaycanın ərazi bütövlüyü çərçivəsində həll olunması mümkün deyil və buna Ermənistanın böyük dostu Rusiya da razı deyil. Ermənistandakı daxili ictimai rəy də buna hazır deyil. Azərbaycan hakimiyyəti də təbii ki, Qarabağı kiməsə verəcək halda deyil. Azərbaycan xalqı heç kimə bu imkanı verməz. Ona görə də bu problem iki mərhələdə həll olunmağa yaxın deyil. Və Ermənistanın biraz da populist, xalqa tez-tez hesabat vermək zərurəti hiss edən hakimiyyəti başlayıb belə bir agressiv xətt yürütməyə. Dünyadan aldığı dəstək də açıq onu ruhlandırıb. Xalqdan aldığı dəstək də onu ruhlandırıb. Azərbaycan hakimiyyəti isə bilirsiniz, nə xalqdan dəstəyi var, nə dünyadan. Ona görə bunun əslində üstünlüyü öz aləmində sülhməramlı görünməkdir, sülhpərvər görünməkdir. Beləliklə, bax, belə bir növbəti biz
pərtçilik yaşadıq. Əslində isə bu danışıqlarda mən hesab eləmirəm ki, hansısa yeni bir hadisə baş verib, növbəti bir görüşlərdən biri olub. Əli bəy, ümumiyyətlə bu Paşinyanın bir qədər sizin də qeyd etdiyiniz səbəblərdən bəlli ritorikası və onun da fonunda müdafiə nazirlərinin bir-birini asıb kəsməsi bir sadəcə şoudur sizcə, yoxsa doğrudan doğruya bir böyük müharibə başlaya bilərmi? Mən hesab eləmirəm ki, böyük müharibə üçün hal-hazırda zəmin var. Əvvəla, biz bu barədə əvvəllər danışmışıq. İndi açığı, müharibə doğrudan da böyük olar. Tərəflərin hər biri çox ciddi şəkildə silahlanıb, hər iki tərəfdə artıq nizami ordu var. Əlbəttə, bizim üstünlüyümüz böyükdür. İlk növbədə ona görə ki, müharibə bizim tərəfimizdən ədalətli müharibədir. Azərbaycan əsgər və zabitinin vətənpərvərliyi və mübarizə əzmi şübhalına düşə bilməz. Amma açığı bizim də başqa problemlərimiz var. Bəli, nə qədər korrupsiya olsa da yəqin ki, bizim silahlarımız da az deyil orduda. Şəxsi heyətimizin də sayı az deyil. Bizim üstünlüklərimiz var hərbi savaş başlayacağı təqdirdə. Amma tam əmin olmaq olmaz və açığı nə İlham Əliyevin belə bir savaşa gedəcəyini güman eləmirəm. Ölkədə onsuz da çox ağır sosial problemlər var. Daxildə ona heç bir etimad yoxdur. Belə bir şəraitdə müharibəyə getmək çox böyük risk deməkdir onun üçün. O niyə görə bu riskləri qarşısına alsın? Daha əlverişli vəziyyətlər olub Qarabağı azad etmək üçün. Elə həmin aprel savaşında Azərbaycan ordusu həddindən artıq böyük uğurlar qazanmışdı. Sadəcə olaraq onu durdurmamaq kifayət eləyərdi. Yəni, o fürsətləri buraxandan sonra indiki gərgin vəziyyətdə Azərbaycan rəhbərliyinin buna gedəcəyi inandırıcı deyil. Eləcə də Ermənistan hakimiyyəti, onlara indi təcili islahatlar lazımdır açığı. Onlara islahatlar lazımdır. Onlar istəyirlər ki, konkret qarşılarında duran problemləri həll eləsinlər, antikorrupsiya tədbirləri, demokratikləşmə ilə bağlı, sosial məsələlərlə bağlı. Onlar da güclü bir rəqiblə Azərbaycan hər halda nə qədər pis idarə olunsa da Ermənistandan bütün parametrlərinə görə güclü bir dövlətdir. Belə bir savaş onlara da lazım olmaz və Rusiyanın bölgəyə geridən qayıtmasına, yenidən qayıtmasına səbəb ola bilər. Ona görə də mən açığı savaşı gözləmirəm. Həm də kimdən savaş axı? Bizim tərəfimizdən mən görürəm, orada-burada səslər gəlir. Bəs Ermənistanın müdafiə naziri belə deyib, tez olun, biz də savaşaq, gedək Yerevanda artıq görüşək o müdafiə naziri ilə. Kiminlə? Məsələn, mən bu savaşı İlham Əliyev hökumətindən tələb eləmirəm və o bunu eləsə də mən buna səhv baxaram. Çünki kiminlə bu savaş eləyək biz? Açıq danışmalıyıq bu barədə. Azərbaycan ordusunun əsgər və zabitlərinin yararsız silah alıb onlara, üstündə Rusiyanın silah şirkətindən atqat alıb, gedib özünə 800 min avroya, Avropada diş düzəldən rəhbərlərlə biz savaşa getməliyik. Yoxsa bu tər-tər görən boy qarnizonlarında işgəncə otaqları yaradıb, Azərbaycan əsgər və zabitlərini işgəncə ilə öldürən rəhbər adamların rəhbərliyi altında biz bu demək ki, savaşa girməliyik. Bunlar hamısı çox düşündürücü səbəblərdir. Xüsusən mən açığı bugün yeni bir hesabat oxudum. Bu demək cəbhə bölgəsində yaşanmış ordudakı güya xəyanət şəbəkəsinin ifşası ilə bağlı çox dəhşətə gəldi. Yəqin ki, bizim indi tamaşaçılarımız da xəbər tutacaqlar, bəlkə artıq hamının xəbəri yoxdur. Söhbət o 2017-ci ilin mayında güya orduda açılmış xəyanət şəbəkəsindən gedirdi. Yenə də istisna eləmirəm, bir neçə nəfərin hansısa xəyanəti ola bilər, istənilən ordu olur. Amma 250 nəfər əsgər və zabit bu prosesə cəlb olunub yeni hesabata görə. 200 nəfərə qədər orada hərbçi işgəncələr nəticəsində faktiki şikəst edilib, yararsız hala salınıb. Yeni hesabata görə işgəncə altında ölənlərin sayı 14 nəfərdir. İşgəncələr də necə işgəncələr? İndiyə qədər mən açığı 8 nəfərin haqqında məlumata malikdim. Amma bugün oxuduğum yeni hesabatda 14 nəfərdən söhbət gedir. Azərbaycanın özü əsgər və zabiti ilə bu cür davrananlarla, onların rəhbərliyi ilə, yararsız orduya silah alıb, oradan pul qazanan adamların rəhbərliyi ilə yeni bir savaş tələb eləmək nə qədər məsuliyyətli bir işdir. Ona görə də hesab edirəm ki, prinsip etibarilə hal-hazırda mən açığı nə bu savaşın təhlükəsini real saymıram, nə də özüm də bir müxalifət partiya sədri olaraq bunu tələb eləmirəm. Çünki bu hökumətlə bu tələb eləmək açığı məsuliyyətsizliyidir. Baxın, sadəcə dinc dövrdə Azərbaycanın atəşkəs dövründə orduda
içirdiyi əsərlərin sayı, məsələn, müqayisə eləyək, 1300 nəfərdən artıq rəqəmdən gedir. Məsələn, müqayisə eləyək ki, ABŞ-ın o İraq dövlətini işğalı zamanı verdiyi itkidən çoxdur. Yəni, dinc dövrdə bu qədər əsgər itirilib orduda və bir dəfə həmin o ali başkomandan bir dəfə bir iclas keçirdi, bu məsələni müzakirə eləməyib ki, niyə bizim dinc dövrdə bu qədər əsgərimiz öldür? Belə bir rəhbərliklə, açıqı mən hesab eləmirəm ki, Azərbaycan xalqı da çox can atmalıdır ki, bunların rəhbərliyi altında yeni bir savaş başlansın. Onun nə ilə nəticələnəcəyini biz aprel döyüşlərində əyanı şəkildə gördük. Bu həftə mənim diqqətimi başqa bir nüansla çəkdi, Əli bəy. Deməli, siz həmişə bu hakimiyyətin orduya, əskər və zabitlərimizə biganə və saymazyana münasibətini tənqid edirsiniz. Ancaq belə görünür ki, hakimiyyət bu sahədə də artıq sizi eşitməyə başlayıb. Səhvlərin düzəltməyə çalışdıqlarını mən görürəm. Bəzi hər halda addımlar atırıb, birinci vitse-prezident aprel qaziləri ilə görüşüb, çox mehriban və sıcaq şəkillər çəkdirib, hökumət mediası böyük PR kampaniyası da aparmaqdadır ki, evini məhkəmənin əlindən aldığı aprel qazisinə Mehriban Əliyevə ev bağışlayıb. Bu sahədə bunların, yəni bu hökumətin siyasəti dəyişir demək olarmı? Qənimət bəy, çox təəssüf ki, yenə də söhbət imitasiyadan və sırf imic üçün atılan addımlardan gedir. Bilirsiniz, orduya, əskərə, qaziyə, vətəndaşa münasibət 10 il, 15 il hakimiyyətdə olandan sonra radikal şəkildə dəyişə bilməz. Həmin adamlar 15 ildir ölkəni idarə edirlər. 15 ildir. Bu 15 ildə yüzlərlə, minlərlə şəhid atası, anası daxmalarda həyatını başa vurub. Sosial şəbəkələrdə həddindən artıq çox belə daxmaların şəkilləri paylaşılıb. Özdə iş belə gətirib ki, yəqin ki, bu təsadüf də deyil, şəhidlərin əksəriyyəti kasıb ailələrdən çıxır. Onlar ön cəbhəyə göndərilir, onlar pul verə bilmirlər, başqa imkanları olmur və ən çox itkilər bu kasıb ailələrdəndir və onların evlərinin durumları sosial şəbəkədə fəal olanlara tanışdır. O şəraitdə onlar evsiz, eşiksiz şəraitdə yaşayırlar. 25 il o övladlarının qan pulunu da görməyiblər. O bizim çox böyük kampaniyadan sonra onların ailələri bu ilin əvvəlində, ötən ilin axırında nəhayət o devalvasiyalardan sonra o pulu aldılar qiymətdən düşəndən sonra. Amma ata-anaların böyük əksəriyyəti artıq yaşamırdı. Yəni necə oldu ki, o adamlara heç hörmət qoyulmurdu? Söhbət 10 minlərlə şəhid valideynindən gedir. İndi birdən-birə dəyişdi vəziyyət. Ya biz Qarabağ Əlilləri Cəmiyyətinə Etimad Əsədovun rəhbərliyi elədiyi, mən əminəm ki, bizə baxanların arasında elə müharibə veteranlar da var, əlillər də var, yaxud elə vətəndaşlarımız var ki, həmin dövrü xatırlayırlar. Qarabağ Əlillər Cəmiyyətinə necə divan tutuldu? Həmin Etimad Əsədov həbs olunanda onun protez, ayaqları protez idi. O protezini çıxarıb bu kəsik ayaqlarının üstündən döymüşdülər onu. Nə oldu? Həmin adamlara bu münasibət deyil. Biz uzun müddət bu barədə danışdıq. Yaxud deməli onlarla Qarabağ qazisi özünü yandırıb, özünü öldürüb, intihar edib. Elə sizin kanalda mən nə qədər belə intiharlar görmüşəm ki, o hadisələrlə bağlı müalicə oluna bilmir, ailəsini dolandıra bilmir. Və bütün bunların hamısı Azərbaycanda baş verəndə İlham Əliyev hardaydı, Mehriban Əliyeva hardaydı. Onlar idarə eləmirdi bu ölkəni, biz idarə edirdik o hadisələr baş verən zaman. Nəhayət həmin işgəncə verilən, bu gündə həbsdə saxlanılan Babək Həsənov Qarabağ qazisi deyil, Asif Yusifli Qarabağ qazisi deyil, başına torba keçirilib döyə-döyə Gürcistandan gətirdikləri Əfqan Muxtarlı Qarabağ qazisi deyil, həmin Salih Rüstəmli başkənd əməliyyatına rəhbərlik eləyən şəxs deyil, onun başına onu gətirdilər, bütün nəslinin əmlakını müsadirə elədilər, nə var nə var cəsarət eləyib, müxalifətə 500-600 dollarlıq kömək eləyib. Bu adamların indi gəlib hansısa mehriban şəkillər çəkdirməsinə görə biz inanacağıq ki, bu adamların bütövlükdə Qarabağa, veteranlara, qazilərə münasibəti dəyişir. Nəhayət burada açıq başqa bir məsələ də var. Hökumət biraz da cəhd göstərir bu aprel döyüşləri ilə bağlı şəhid olanların da qaziləri də fərqləndirsin. Başa düşürəm, bunlar yaddaşda təzədir, özdə böyük ciddi göstəriblər, həqiqətən hamımız minnətdarlıq olara. Amma bəs o əvvəllər 10 minlərlə olan qazilər, şəhidlər, onlar bu torpaq üçün olmayıblar. Onlara niyə o münasibət yoxdur? Yəni, bunu biz bilməliyik hamılıqla ki, söhbət yenə də
imic üçün atılan addımlardan gedir. Yenə də imitasiyadan gedir. Nə Qarabağa, nə veteranlara, nə qazilərə, nə şəhid ailələrinə o münasibət köklü şəkildə dəyişməyib, dəyişə də bilməz. Baxın, indi bizə baxan tamaşaçıların arasında mən əminəm ki, çoxlu sayda müharibə veteranı və qazilər var ki, onlar indi ya Rusiyanın o uçsuz bucaqsız Sibirin çöllərində bir parça çörək qazanırlar, ya Avropada didərgindirlər, ölkələrindən didərgin düşüblər. Biz nə qədər gördük axı ki, xüsusilə ermənilərə qarşı şücaət göstərmiş insanlara hansı düşmənçiliklər edilmədi? Onların könüllü hərbi hissələri dağıdıldı. Onlara qarşı həddindən artıq dözülməz münasibət göstərildi. Biz bunun hamısının şahidi olmuşuq axı. Ona görə də açığı mən hesab eləmirəm ki, bu səmimi bir münasibət dəyişikliyi idi. Hesab eləyirəm ki, bu növbəti dəfə imitasiyadır. Azərbaycan vətəndaşları da bu imitasiyanın fərqindədirlər. Növbəti sualım açığı şəxsən özüm üçün deyil, özüm bu sahədə daşlaşmış qənaətlərim var. Ümumiyyətlə, mən hər kəsin ifasında İlham Əliyev hansısa islahatlara başlaya bilər, başlayır və yaxud ehtimal olunur sözünü eşidirəmsə, mənə de gəlir ki, orada nəsə xaric səs olur. Amma bütün hallarda hər halda izləyicilər üçün bu məzmunu nəzərdə tutan bəzi məsələlər var ki, onları da izah eləmək, onları da cavab vermək lazım gəlir. Bu, məsələn, belə məsələlərdən biri İlham Əliyevin həmin bu sərəncam seriyalarının davamında gələn məhkəmə hüquq islahatları, əlbəttə dırnaq arasında elan edilən həmin bu sərəncamdır. Burada mənim istər-istəməz belə bir sualım yaranır ki, təkrar qeyd edirəm, izləyicilər üçün yəqin bunun cavabı çox vacibdir. Bu rejim ümumiyyətlə məhkəmə hüquq islahatı apara bilərmi, istəyərmi, bacararmı? Çox sağ olun, Qənimət bəy. Çox aktual bir məsələyə toxundunuz. Bilirsiniz, Azərbaycanda məhkəmə hüquq sistemində problem əsasən nədən qaynaqlanır? İlk növbədə bu məhkəmələrin ədalət mühakiməsi yeri olmaması ilə bağlıdır. Ədalət yoxdur məhkəmələrimizdə. Nə ilə bağlıdır ədalətin olmamağı? İki köklü səbəbi var. Onlar müstəqil deyillər. İcra hakimiyyəti, prezident aparatının müvafiq şöbəsi tərəfindən, Ədliyyə Nazirliyi tərəfindən idarə olunurlar və onlar rüşvətlə məşğuldurlar. Ölkənin bütün başqa dövlət idarələrini rüşvət necə bürüyübsə, faktiki məhkəmələrdə də demək olar ki, auksion keçirilir. Kim daha çox rüşvət verə bilirsə, o haqlıdır prinsipi. Qeyri-rəsmi olaraq məhkəmələrdə hakim prinsipdir. Yəni, işdə hansısa bir siyasi çalar varsa, o zaman məsələnin həlli prezident aparatına gedib çıxır. Prezident aparatı qərar verir məhkəmənin əvəzinə. Onlar da ancaq bəli baş üstə deyirlər. Yox, əgər siyasi çalar yoxdursa, o zaman deməli məhkəmələr sırf bazar mexanizmi ilə bu məsələni həll edirlər. Sırf bazar mexanizmi ilə kim çox pul ödəsə. Yaxşı, bunu niyə bu vəziyyət yaranıb? Və bu vəziyyət ancaq məhkəmələrə mi aiddir? Əlbəttə ki, xeyr. Bu, bütövlükdə İlham Əliyev hökumətinin idarə etməsinin bir əlamətidir. Məhkəmələrin müstəqilliyini məhz o, onun hökuməti məhkəmələrin əlindən alıb, rüşvətdə bütün dövlət idarələrini zəbt edib, ayrıca məhkəmələrdə deyil bu rüşvət. Ona görə də o köklü bizim arzuladığımız islahatı əlbəttə ki, İlham Əliyev və onun komandası həyata keçirdə bilməz. Çünki məhz onlara lazımdır ki, məhkəmələr indiki vəziyyətdə olsunlar. Ona görə də köklü məhkəmə islahatı açığı qaldı İlham Əliyevdən sonraki dövrəyə. O zaman Azərbaycanda doğrudan da məhkəmələrin müstəqilliyi təmin olar. Əvvəla yəqin ki, ölkənin tanınmış, ictimai etimad olan, hüquqşünaslarının cəlb olunduğu məhkəmə hüquq şurası yaranar. Onlar köklü islahatlara başlayarlar. Onların artıq cəmiyyət qarşısında bu proses aşkar aparılar ki, həmin məhkəmə hakimiyyəti öz içindən təşkilatlanacaq, içindən hüquqşünaslar vəzifələrə təqdimatlar verəcəklər, bir-birlərinə nəzarət eləyəcəklər, icra hakimiyyətinin müdaxiləsi məhkəmə sisteminə minimuma endiriləcək. Bu, dövlət başçısı səviyyəsində açıq elan olunmalıdır. İlham Əliyev bunu demir axı. Ona görə də bunlar hamısı qaldı gələcəyə və o cümlədən antikorrupsiya tədbirləri də bütövlükdə dövlət səviyyəsində aradan qaldırılmalıdır. Yalnız bir institutda, məhkəmə institutunda yox. Ona görə də köklü
dəyişiklikləri məhkəmə sistemində mən təsəvvür eləmirəm ki, bunlar aparsınlar. Amma hansısa imitasiyalar və ikinci dərəcəli məsələlərin həllini eləyə bilərlər. Yəni bu sərəncamların hər hansı bir belə deyək, konkret məhkəmə ilə bağlı sərəncamın hər hansı bir sahədə düşünürsünüz ki, bir pozitiv nəticəsi ola bilərmi? Yoxsa bilirsiniz, Qənimət bəy, indi konkret bu sərəncamla bağlı fikrimi ifadə eləmək istəyirəm. Əlbəttə, sərəncam böyük sərəncamdır. Bu böyüklük də bilirsiniz, həm də ona görədir ki, adamları təəssürat yaratsınlar ki, çox ətraflıdır, yaxşı işlənib, bütün nazirliklərin vəzifəsi tapşırılıb. Abubatel baxanda fikirləşir ki, aha, doğrudan prezident neynəsin, əlindən gələn elədi, Ali Məhkəməyə tapşırıb, Ədliyyə Nazirliyinə tapşırıb, Məhkəmə Hüquq Şurasına tövsiyə eləyib və s. və ilaxır, amma onlar eləmirlər. Bu təəssüratı yaratmaq üçün geniş düşünülmüş bir fərman hazırlanıb. Amma əslində fərmanı diqqətlə oxuyanda nə görürsən? Əvvəla, necə təsəvvür eləmək olar ki, prezident fərmanı ilə məhkəmələrə tapşırılsın ki, məhkəmə sədrlərinə, hakimlərə tapşırılsın ki, onlar ədalətli olsunlar. İşlərə hər tərəfli və qərəzsiz baxsınlar. Bu birbaşa qanunun tələbidir. İndi İlham Əliyev demək istəyir ki, deməli qanunu bu ölkədə sayan yoxdur, amma onun fərmanları qanunun üstündədir. Bunu demək istəyir. Necə olur ki, deməli birbaşa qanunun tələblərini hakimlər yerinə yetirməyəcəklər, amma qanunun tətbiq olunmasını bir dövlət başçısı bunlardan tələb eləməlidir. Bax, belə bir naqisliklər var demək bu fərmanda. Çoxlu sayda o işlər ki, artıq ya görülür, ya da qanunla görülməlidir. Onların hamısı təkrarlanır burada. Ali məhkəmə, məhkəmə işləri üzrə təcrübəni ümumiləşdirsin. Bəs Ali məhkəmə ilə bu işlə məşğuldur. Bu tövsiyəni Ali məhkəməyə verməyin adı nədən ibarətdir? Bu birbaşa Ali məhkəmənin görməli olduğu işlərdən biridir. Ara bir də görür insafən. Yəni, bu sadəcə yenə də gözə külüfirmək məqamları var burada. Hə, heç nə yoxdurmu? Var xırda şeylər. Xırda pozitiv məqamlar var. Kosmetik, mahiyyəti dəyişmədən. Məhkəmə iclaslarının audio yazısı aparılmalıdır. Bax ki, bir addımdır. Çünki xüsusi siyasi motivlər və güclü maraqlar olmayan yerdə audio yazının aparılması protokolların saxtalaşdırılmasını çətinləşdirəcək tutaq ki. Amma yenə də hansısa vacib bir güclü motiv olanda o audio yazını saxtalaşdırmağa nə var ki məhkəməyə rəhbərlik edən adamlar üçün? Onların montaj edilməsi su içmək kimi bir şeydir. Orada müstəqil mətbuat buraxılmalı idi məhkəmələrə. Niyə məhkəmələr qapadılıb? Əslində, məhkəmə prosesi qanunvericiliyə görə açıq qaparılmalıdır. Müstəsna hallarda qapalı iclaslar keçirilə bilər. Dövlət sirri və s. bağlı. Amma Azərbaycanda məhkəmələr faktiki qapalı aparılır. Niyə mətbuatın, azad mətbuatın şəffaflığı təmin eləməsi qalıb qıraqda? Ancaq deməli, biz ümidimizi bağlamalıyıq ki, məhkəmənin özü audio yazı aparacaq bunlarla qədər. Yaxud vəkillər kollegiyasına tövsiyə olunsun ki, vəkillər hakimlərlə əlavə qeyri-prosessual əlaqələrdə olmasınlar. İndi demək istəyiblər ki, rüşvət alış-verişində iştirak eləməsinlər. O fərmanla həll olunur. Fərmanla həll olunur ki, vəkil rüşvət alınıb verilməsində iştirak eləsin, yoxsa yox. O, ölkədəki ümumi mühitlə bağlı məsələ daxil. Daha bir çox diqqətlə baxıb, məsələn, müsbət məqam kimi tapmaq olar ki, hakimlərin sayı artacaq. Biraz işlər həddindən artıq çoxdur. Amma sadə vətəndaşa bunun nə dəxli var ki? Biraz növbəsi tezləşəcək işlərə baxılmasına, amma mahiyyət dəyişməyəcək. Bax, bunu xüsusi olaraq vurğulamaq istəyirəm. Həmin sifarişlə, həmin alver hesabına qərar çıxardan hakimlər təzədən qalacaqlar. İndi onların maddi texniki bazası biraz da möhkəmlənəcək. Və bu proses köklü şəkildə dəyişməyəcək. Yəni İlham Əliyevin bu fərmanı prosesi köklü şəkildə dəyişmək iqtidarında deyil. Bilirsiniz, Qənimət bəy, mən bundan əvvəlki suala cavab verəndə qeyd elədim ki, mən bu deməli vəziyyətdə İlham Əliyevin ciddi məhkəmə islahatı aparmağını ümumiyyətlə mümkün saymıram. O başqa məsələ. Amma açığı müəyyən belə deyək, rejimin əsaslarını sarsıtmadan bəzi daha dərin kosmetik düzəlişlər eləmək olardı. Heç onlar da edilməyib. Məsələn, heç olmasa bu vəkillər kollegiyasında bu azad nəfəs vermək olardı. Vəkillər kollegiyasına tövsiyə eləsəydilər ki, insan haqlarını müdafiə eləyən vəkillər geri qaytarılsın, onların fəaliyyətinə müdaxilə edilməsin, vəkillərin öz müştərilərinə
hüquq çərçivəsində konfidensial xidmət göstərmək imkanları təmin olunsun. Məsələn, bu xırda bir irəliyə də olan bir addım olardı. Bunu da eləməyiblər prinsip etibarilə. Yaxud heç olmasa, məsələn, bunu eləyə bilərdilər ki, bütün hakim korpusunu dəyişə bilmirlər və onları əslində bu cinayətlərə özləri cəlb eləyiblər müəyyən mənada. Amma qərarları, çıxartdıqları hökmlər Avropa Məhkəməsi tərəfindən səhv hesab olunmuş, yanlış hesab olunmuş, qərəzli hesab olunmuş. Hakimlərin heç olmasa Məhkəmə Hüquq Şurasının tövsiyəsi ilə azad edilməsi məsələsinə baxıla bilərdi. Onlarla bağlı hansısa bir ölçü götürürlərdi. Heç olmasa onların, o hakimlər ki, onların qərarlarını artıq Avropa İnsan Hüquqları Məhkəməsi təftiş eləyib və səhv çıxardıb. Axı bizim öhdəliyimiz var ki, biz Avropa İnsan Hüquqları Məhkəməsinin qərarlarını qəbul edəcəyik, onun primatını, üstünlüyünü qəbul edəcəyik. Yəni, heç olmasa bax, belə addımlarla doğrudan da düşünmək olardı ki, köklü olmasa da məhkəmə hüquq sistemində müəyyən bir dəyişiklik olacaq. Yaxud indi məsələn sahibkarlıqla bağlı mülki işlərə baxmaq üçün ayrıca məhkəmələr qurulacaq. O zaman effektiv ola bilər ki, onu Qazaxıstanda da tətbiq eləyiblər. Məsələn, Qazaxıstanda dövlət müəyyən qədər xərc çəkib, biraz bahalıya başa gəlib. Amma Böyük Britaniyadan, başqa ölkələrdən hakimlər dəvət eləyiblər. Tərcüməçi xidməti ilə bu işlərə baxırlar. Ola biz, məsələn, heç olmasa iqtisadi məsələlərlə bağlı belə bir məhkəmələrin yaradılması ölkəyə investisiya cəlb edilməsi baxımından maraqlı ola bilərdi. Amma bizim indi hal-hazırda o məhkəməni alverxanaya çevirmiş hakimi təyin edəcəksən həmin o məhkəməyə nə fərqi var ki, o rayon məhkəməsinin hakimidir, yoxsa xüsusi deməli iqtisad məhkəməsinin hakimidir. Onun statusunun dəyişməsi nə dəyişəcək? Əgər o adam öyrəşibsə alıb verməyə, onun statusunun adını dəyişməsi nə fərq eləyəcək? Yaxud indi məsələn, güya rüşvət xorluqla mübarizə ilə bağlı bəzi təkliflər irəli sürülüb. Kim onu həyata keçirməlidir? Prokurorluq, xüsusi xidmət orqanları, onlar da rüşvətin içindədir. Məhkəmə sistemi nə edəcək? Onlarla şərik olacaq. İndiyə qədər onsuz da şərik işləyiblər. Bundan sonra da şərik olub işləyəcəklər. Əlavə olaraq onlar üçün rıçaqlar yarandı ki, məhkəmənin üzərinə təzyiq edəcəklər ki, bax sizdən şikayət var, amma biz bu məsələni həll edə bilərik. Ölkədə İlham Əliyev özü və onun bu korrupsiyonel rejimi hakimiyyətdə qaldırcan heç bir sahədə köklü islahat ola bilməz. Bu sahədə də yenə dediyim ki, təqribən bundan əvvəl danışdıq o Qarabağ qazilərinə münasibətdə hansı imitasiya varsa, bu sahədə də müəyyən bir imitasiyadan söhbət gedir. Hər hansı köklü dəyişikliyi gözləmək lazım deyil. Prinsipcə dəqiq xatırlamıram açıqı, amma hər halda bilirəm ki, ötən əsrdəki dövlətlərdən birinin başçılarının belə bir sözü vardı ki, bu cür fərmanları çox uzun və çox anlaşılmaz yazmaq lazımdır ki, heç kim başa düşməsin. Və YouTube-dan bizə qoşulan, nəhayət qoşula bilən izləyicilərə xüsusi müraciətim var. Orada doğrudan bu trollarla bizim izləyicilərimizin arasında əməlli başlı vətəndaş savaşı gedir. Çox ciddi mübarizə gedir. Bizim yayın yenidən başlayıb, düzdür, bu dəfə bəyənənlərin sayı 1100-dür, amma usbet eləyib, çatdırıb, dislayk eləyənlərin sayı da 950 nəfəri keçib. Çox həvəslə. Mən belə hər halda hesab eləyirəm ki, görünür, bunun bir texniki nəticəsi var bu qədər dislaykın ki, canlı yayımı hətta belə deyək, saxlaya bilir və yaxud əngəlləyə bilir. Bunu hər halda mən araşdıraram. Çox dəyərli izləyicilər, lütfən fəal olun bu məsələlərdə, bu trollara şans verməyək və təbii ki... Qərmət bəy, üzr istəyirəm, bir kəlmə bu vardı demək istəyirəm, mənim etirazım yoxdur tamaşaçılardan deməli proqramın geniş yayılması üçün dəstək istəmənizə. Amma bu trolların apardığı kampaniya çox da önəm vermək lazım deyil. Biz onları çox önəmsəsək, onlara elə gəlir ki, bu nəsə deməkdir. Bu bilirsiniz nəyə oxşuyur? İlham Əliyev o seçicilərdə qutuları necə doldurur? Saxta bülletinlərlə paçka-paçka. Bunlar öyrəşiblər də belə paçka-paçka qutulara bülletin atırdılar. İndi də paçka-paçka, indi burada oturublar saxta deməli Gmail hesabları ilə bu işləri aparırlar. Biz də buna çox həddindən artıq alüd olmayaq. Təbii, vətəndaşlarımız bizim üçün o baxımdan önəmlidir ki, açılıb, bu proqram paylaşılsın, bəyənilsin, o baxımdan ki, bu geniş auditoriyaya çatsın. Çünki bizim azad televiziya imkanımız yoxdur, olanımız bu internet televiziyasıdır. Orada da alqoritm belədir ki, paylaşılanda, bəyəniləndə çox adama gedib çıxır. Amma sizin də dediyiniz kimi, əksinə bu dislike olunanda bir sıra texniki problemlər yaranır. Bu mənadadır. Qoy tamaşaçılarımız bizi başa düşsün, amma
bir daha onu vurgulayaq ki, bir daha onu vurgulayaq ki, həmin bu sifarişlə oturub, xüsusi ofislərdə bu işləri görən adamlar, Rusiyada bu çoxdandan görülüb. Açıq, mən bilirdim ki, əvvəl-axır bunlar hər şeyi Rusiyadan öyrənirlər. Rusiyada bu işi trollar eləyirlərsə, Azərbaycanda da bu bir gün olacaq. Azərbaycana hələ gec gəlib çatıb, bunlar hələ yatmışdılar. İndi gəlib çatıb ki, bəs Rusiyada bunların həmkarları, demək o FSB-nin nəzarətində bu işi qurublar əməlli başda. İndi də Azərbaycanın güya ki, xüsusi xidmət orqanları, indi kişilər bu şəkildə dövlətçilik qururlar da, bütün güclərini, resurslarını həsr eləyiblər bura. Bilirsiniz, bizim danışığımızın gücü olanı hər nədirsə, nə qədər varsa o gücü nədədir, biz doğruları deyirik, həqiqətləri deyirik. Müəyyən qədər özümüzə risk yaratsaq da, doğruları deyirik və insanlarımız o doğruları eşitmək istəyirlər, bizə dəstəklərini bu şəkildə ifadə edirlər. Orada hansısa muzlu adamın oturub, eyni bir adamın, 10-20 adamın əvəzindən hansısa texniki fəaliyyət göstərməsi, dünənə qədər niyə yox idi, həmin xalq deyil Azərbaycan xalqı. Dünənə qədər niyə görə 5-3%-dən artıq hökuməti müdafiə edən bütün YouTube məkanında adam yox idi? Birdən-birə bir gecənin içində Azərbaycan xalqının 99% mövqeyi dəyişdi. Kimi aldada bilərsiniz ki, siz bundan? Buna görə də xüsusi bunun üzərində dayanmayaq, amma eyni zamanda əlbəttə ki, biz vətəndaşlarımızdan o mənada dəstək istəyirik ki, qoy bu həqiqət, hansı ki, böyük risklər bahasına deyilir, daha çox insana yetişsin. Təbii, deməli, bu günlər ərzində çox müzakirə olunan və təbii ki, ictimai diqqətin altında hətta mikroskopla bağlanan başqa bir məsələ var. Bu, mitinglərlə bağlı müzakirələrdir. Ancaq miting məsələsindən əvvəl də bir anti-miting kampaniyalarına sizin münasibətinizi öyrənmək istəyəcəm. Açığı sir deyil ki, mitinglərin gözdən salınması kampaniyasında hökumət də heç vaxt tək olmayıb. Müxalifət düşərgəsindən də zaman-zaman kimlərsə hər dəfə mitinglərin gözdən salınmasında, adamlarda inamsızlıq yaradılmasında iştirak eləyiblər. Ya həvəslə, ya həvəssiz, onu mən deyə bilmərəm. Yalnız mənim müşahidələrimə görə 19 yanvar mitingi ərəfəsində, istər mitingdən əvvəl və ondan sonra bir müddət bu kampaniya dayanmışdı, yox idi. Amma indi yenidən həmin kampaniya sanki vüsət alırmış kimi görünür. Müxalifətdəki, konkret desəm, həmkarınız 19 yanvar mitinginə hətta yazılı məktubla dəvət etdiyiniz İlqar Məmmədov da yenə mitingləri hədəfə alıb. Onun qəribə bir, açığı bir qiymətləndirməsi oldu ki, miting keçirmək istəyənləri inqilab etməyə çalışanlar adlandırdı, seçki yolunu getmək istəməyənlər kimi təqdim etdi. Sizin cavabınız olacaqmı bu münasibətə? Bu cür yanaşmaya. Xeyr, Qənimət bəy. Hesab eləyirəm ki, əlbəttə ki, var müəyyən bir anti-miting kampaniyası, amma biz də o məsələni müzakirə edib, indi mən də durum bu barədə danışım, başlayım əsaslandırım ki, niyə görə bu səhvdir, kimlər bunu eləyir, hansı motivlərlə eləyir. Elə bil ki, bu kampaniya biraz da legitimləşər, biraz da böyüyər. Mənim fikrim yoxdur açığı hökumətdən kənar mövzulardan müzakirələrə qatılmağa. Hökumətin içində də açığı görürsünüz ki, mən yardımçı faktorlara çox da maraq göstərmirəm. Hökumətdəki əyintilərin də əsas səbəbi birbaşa İlham Əliyevlə bağlıdır, onun siyasəti ilə bağlıdır və mən əsasən onunla ətrafında müzakirələrdən maraqlıyam açığı. İlqar bəyin və müxalifətin daxilindən bizə irad tutan digərlərinə, açıqlamalarına münasibət bildirmək niyyətim yoxdur. Belə başa düşdüm ki, polemikaya girmək istəmirsiniz, amma mən də jurnalistəm, haqqım var, soruşuram. Sualı da elə öz adımdan verirəm ki, nəyə görə siz seçkiyə hazırlaşmaq əvəzinə inqilab eləmək istəyirsiniz? Sizin sualınıza əlbəttə cavab verirəm, amma sizin sualınızdakı fikirlərlə də razı deyiləm. Başa düşürəm ki, indi siz başqalarının fikrini ifadə edirsiniz, amma o fikirlər tam əsassızdır. Bir-bir izah edeyim sizə. İki hissədən ibarət oldu da sualınız ki, seçkiyə hazırlaşmırıq güya, ikinci hissəsi də inqilab etmək istəyirik. Əvvəl birinci hissəsi ilə bağlı. Seçkiyə hazırlaşmırıq fikri tamamilə yalandır. Məhz 2018-ci ilin sonunda hələ seçkilərə deməli 1 il 10 ay qalmış bizim tərəfimizdən, Milli Şura tərəfindən qərar qəbul olunub ki, 2019-cu ili biz azad seçki ili elan eləyək və
seçki islahatlarını 2019-cu il üçün prioritet elan eləyək. Və konkret olaraq indi baş tutmayan axırıncı mitingimizdə 6 aprel mitingində bizim sosial tələblərlə yanaşı, orada uşaq pulu vardı, deməli sənədsiz evlərin kupçalarının verilməsi və başqa sosial tələblər vardı. Həm də siyasi bir tələb vardı ki, seçki islahatları başlanılsın. Konkret bax, 6 aprel mitinginin tələbi idi bu. Ona görə də biz seçki istəmirik, seçkiyə hazırlaşmırıq kimi fikirlər əsassızdır. Biz seçki adlı tamaşanı istəmirik. O tamaşa ki, 2015-ci ilin parlament seçkilərində oynanılıb, 2018-ci ilin sonuncu prezident seçkilərində oynanılıb. Yəni, orada ki, heç bir şans yoxdur xalqın iradəsinin ifadə olunmasına, bu tipli bir seçki şousunda biz iştirak eləmək istəmirik. Əslində isə, biz ciddi şəkildə demokratik seçki üçün mübarizə aparırıq. Məhz biz aparırıq o mübarizəni. Və açığı bir sıra hallarda da biz seçkilərdə iştirak etmişik, həm də kifayət qədər uğurla iştirak etmişik. Qələbəmizi burada təsdiq etdirə bilməyəndə Avropa İnsan Haqları Məhkəməsində təsdiq etdirmişik. Ona görə də biz seçkidən kənar hər hansı yolla hakimiyyətə gəlməyi mümkün saymırıq. Amma hesab edirik ki, bunun üçün biz normal seçkidə iştirak etməliyik. Bizim hal-hazırda elədiyimiz o seçki mühitini yaratmaq üçündür. Baxın, seçki bircə günlük məsələ deyil ki, təyin olundu, qutular qoyuldu, adamlar gəlib səs verdi və seçki o gündən ibarət deyil ki, seçkinin əvvəlində böyük bir kampaniya dövrü olmalıdır. Mitinglərsiz, yürüşlərsiz, azad debat imkanları olmadan necə bir seçki ola bilər? Ona görə də məsələn, bu günləri bizim sərbəst toplaşma azadlığı uğrunda apardığımız mübarizə də əslində seçkiyə hazırlıqdır. Seçki komissiyalarının dəyişdirilməsi uğrunda, seçki məzəlləsinin dəyişdirilməsi uğrunda, azad müşahidəçilik mexanizminin yaradılması uğrunda mübarizəmiz də seçkiyə hazırlıqdır. Bunların hamısı birbaşa seçkiyə hazırlıq xarakterli işlərdir və biz bu işlərlə məşğuluq. İndi də heç kim yanlış başa düşməsin. Əgər seçkilərdə demokratik ortama nail ola biləcəksə, mən hələ bu imkanı istisna eləmirəm. Biz ola bilsin ki, daxili və beynəlxalq təzyiqlərlə o imkanı yaradacağıq ki, seçki mühiti dəyişsin, seçki komissiyaları dəyişsin, seçki məcəlləsi dəyişsin, heç olmasa yarım azad seçki imkanı olsun, o halda seçkilərə iştirak edəcəyik, qalib də gələcəyik. Yox, əgər bunlar olmayacaqsa biz seçkiləri boykot eləyəcəyik. Və burada indi mən sizin sualınıza cavab vermişkən bir məsələyə də toxunum. Bəzi adamlar anlamırlar. Bəs siz seçkini indi boykot eləyirsə filan vaxt niyə iştirak eləmişdiniz? İndi iştirak eləyirsə filan vaxt niyə boykot eləmişdiniz? Bunu başa düşmək lazımdır. Tək bizim təcrübə deyil ki, bütün dünyada belədir. Seçkiyə şans varsa, müxalifət ora qatılır. Seçkidə nəticələr tam əvvəlcədən müəyyənləşirsə, heç bir seçki mühiti yoxdursa, real müxalifət belə seçkilərə qatılmır. Bax, bu günlərim Azərbaycan cəmiyyəti üçün də çox aktualdır, məsələn, Venezuelada baş verənlər. Məsələn, Venezuelada həmin bu Maduro seçki ilə gəlib hakimiyyətə. Müxalifət həmin seçkiyə qatılıb və cəmi 49%, 1% səslə uduzub həmin seçkini. Seçki mühiti var idi həmin Venezuelada. Sonra parlament seçkilərinə gedib və parlamenti udub hətta. Amma sonra Maduro bütün mexanizmləri keçirdi bəlinə və azad seçki mühitini aradan qaldırıb, deyib, indi də gedirik tədə prezident seçkisinə, o zaman müxalifət o seçkiyə getmədi. Yəni, o hər bir ölkədə konkret baxılır ki, onun nəticələri sual altında olacaqsa seçkinin, mübarizədən asılı olacaqsa nəticələr, o seçkiyə qatılarlar. Yox, seçkinin nəticələri əvvəlcədən bilinirsə, o bizlik deyil. Ona görə də sualınızın birinci hissəsinə cavab verdim. İkinci hissəsi ilə bağlı. Yenə də yanlış var, Qənimət bəy. Bir partiya, bir şəxs heç zaman hətta istəsə də inqilab eləyə bilməz. Biz heç zaman demədik ki, Xalq Cəbhəsi, Milli Şura, Əli Kərimli ya başqa bir adam inqilab eləyəcək, heç olmaz. Onu inqilabları, dinc inqilabları da o cümlədən eləyən xalq olur. Və biz əksinə Azərbaycan hakimiyyətini xəbərdar eləyirik ki, vəziyyəti o həddə gətirib çıxarmasın ki, başqa bir çox ölkələrdə olduğu kimi xalqın başqa bir seçənəyi qalmasın. Əksinə, biz deyirik ki, demokratik prosesi inkişaf elətdirək. Sərbəst toplaşma azadlığımız olsun, media azadlığımız olsun, müxalifətin normal fəaliyyət imkanı olsun. Niyə mənim bir müxalifət sədri, partiya sədri olaraq oturmağa Bakı şəhərində bir ofisim olmasın? Niyə mənim pasportum olmasın? İndi tutaq ki, iki müavinim azadlığa çıxıb, amma niyə görə Xalq Cəbhəsinin 9 nəfər siyasi məhbus olsun, ölkədə ümumiyyətlə 70-80 nəfər siyasi məhbus olsun,
Niyə ölkədə bir dənə azad mətbuat adına radio, qəzet, televiziya, sayt olmasın? Biz bunları tələb edirik və deyirik ki, bunlar olmasa, o zaman əlbəttə ki, xalq bu vəziyyətlə barışmayıb, demokratik, məxməri yolla, biz hesab edirik ki, ancaq bu yol məqbul ola bilər Azərbaycan üçün, dəyişiklik eləyə bilər. Bunu da eləsə də xalq eləyəcək, açıq bunu danışır. Əslində sizin bu sualınız həm də mənə imkan verir ki, xalqımıza bu mesajı çatdırım ki, heç bir fərddən, heç bir partiyadan o köklü dəyişikliyi tək başına gözləməyin. Biz canımız, azadlığımız bahasına bu mübarizənin önündə olub, üzərimizə düşən məsuliyyəti eləməyə hazırıq. Amma sizdən asılıdır. Kütləvi şəkildə prosesə qoşulsanız, heç kim durdura bilməyəcək. Kütləvi şəkildə bu dəyişiklikləri istəməsəz, o zaman bir partiyanın, bir hərəkatın, birliyin, bir neçə min fəalı hansı fədakarlığı eləsə də bir milləti xilas edə bilməz. Ona görə də bu barədə də mən sualınıza bu şəkildə cavab vermiş oldum. Təşəkkürlər əlbəttə və bugünkü həmin o proqramın əvvəlində elan etdiyim qalmaqallı məsələyə keçmək istəyirəm və YouTube-a sonradan qoşulanlar üçün də xatırladıram. Məsələn, elə sualı xatırladanda hamı da biləcək. Bu, keçmiş səfir Arif Məmmədovun bugünkü açıqlamasından söhbət gedir. Arif bəy uzun müddət Avropa Birliyində səfir işləyib, orada hesab edirəm, Avropa Birliyinin bütün strukturlarında onun indi də işləyən və müəyyən hətta yüksək vəzifələrdə işləyən tanışları da var. Deməli, bugün səfir Arif Məmmədov Brüsseldəki keçmiş tanışlarından biri ilə söhbət edib ki, Riyalın Brüsseldə səfərdə olan nümayəndələri açıq-aşkar hökumətin xeyrinə lobbiçilik ediblər və Riyalın nümayəndə heyətinə də daxil olub Erkin Qədirli, Real İdarə Heyətinin üzvləridir hər halda və Natiq bəy Cəfərli. Orada söhbət təxminən belə olub ki, İlham Əliyev islahatlara meyillidir, islahatlara başlayıb, ancaq onun həm ətrafında mühafizəkar bir korpus var, və yaxud hansısa bir korpuslardan biri mühafizəkardır və üstəlik də radikal, ritorikalı kütləvi aksiyaları keçirməyə meyilli olan və keçirməkdə israr edən müxalifətin davranışları islahatlara maneçilik törədir kimi izahatlar veriblər. Müxalifətin bir hissəsinin hətta Azərbaycanı Suriya yoluna sürüklədiyini də iddia ediblər. Bu, Arif bəyin açıqlaması idi. Açıq, mən bu açıqlamadan sonraki Arif bəy bu açıqlamanı yaydı. Mən təbii əlaqə saxladım. Biz bir təşkilatın həmsədirləriyik. Bir mənalı şəkildə bunu sizə də, izləyicilər də əmin eləmək üçün deyirəm ki, Arif bəy təhrif olunmuş, təhrif edilmiş məlumatları yayacaq bir adam deyil. Qarəqt adamdır. Amma prinsipcə siz bu məsələ barədə nə deyə bilərsiniz? Açığı yenə də, əlbəttə, məsələnin bizə adiyyəti var, çünki orada o ən azı informasiyada, yayılmış informasiyada bizə qarşı müəyyən bir ittihamlar səslənib. Bu mənada bizə də adiyyəti var, amma mən çox istərdim ki, siz söhbətin əvvəlində dediniz, belə bir anons elədiniz, mən də onu təqdir edirəm ki, Riyalın rəhbərliyinin, sədrinin bu məsələ ilə bağlı açıqlamasını mümkün olsa alasınız. Çünki bu bütövlükdə cəmiyyəti maraqlandıran bir məsələdir. Bilirsiniz, burada artıq bir mənalı şəkildə... Sizdə internetdə nəsə baş verdi, yoxsa... Mən özüm... Görüntüdə donma var, bilmirəm bizim bu... Yəqin ki, internetin sürətini aşağı saldılar. Tamamilə kəsilməyib, amma aşağı düşdü sürət. Amma səs yaxşı gəlir, səsdə problem yoxdur, davam edə bilərik. Deməli, İlham Əliyevin hökuməti bütün kiber fırıldaqlardan istifadə edir müxalifətin sözünün eşidilməməsi üçün. Bizim tamaşaçılarımız bunun fərqində olmalıdırlar. Yayıma gec qoşulan tamaşaçılarımıza demək istəyirəm ki, Qənimət bəy, səsim gəlir. Bəli, səs yaxşı gəlir, çox gözəl. Bəli, yayıma gec qoşulmuş tamaşaçılarımıza demək istəyirəm ki, bugün bu proqrama xüsusi troll hücumu var. Biz 20-30 dəqiqə YouTube-da yayıma başlaya bilməmişik. İndi internetin sürətini aşağı salaraq, deməli, görüntünü dondurublar. Bütün vasitələrlə çalışırlar ki, bizim bu haq söz, tənqidi söz daha geniş auditoriyaya çatmasın. Amma biz sözümüzü deyəcəyik, mütləq biz də hansısa yeni imkanlar tapacağıq,
bugünkü texnoloji inkişaf hökumətə müəyyən bir maneçilik mexanizmi yaratdığı kimi bizə də o maneələri aşmaq imkanı yaradır. Ona görə də narahat olmayın. Biz sözümüzü deyəcəyik, ən müxtəlif platformalardan istifadə edəcəyik. Hətta nə zamansa, məsələn, canlı yayımlara mane olsalar, yenə də sözümüzü səs çatdırmağın yollarını bilirik, onları tətbiq edəcəyik. Bizi sustura bilməzlər. Narahat olmayın və bizi dinləməkdə davam edin. Bu məsələ ilə əlaqədar olaraq, Qənimət bəyin verdiyi sualla əlaqədar olaraq isə demək istəyirəm ki, əlbəttə ki, real rəhbərliyinin bu məsələ ilə bağlı izahatına ehtiyac var. Mən eşitdim yayıma başlamamışdan qabaq ki, o nümayəndə heyətində olan şəxslərin belə bir açıqlaması olacaq. Çox aydın şəkildə belə bir iddia əsaslıdır, əsassızdır, yalandırsa deyilməlidir ki, yalandır. Bir mənalı şəkildə təkzib olunmalıdır. Doğrudursa, əlbəttə bunun artıq ondan sonra biz danışarıq, bunun ciddi izahatları olmalıdır. Hər halda bu sualların ünvanı mən deyiləm, Qənimət bəy. Mən də çox istərdim ki, bu məsələlərə aydınlıq gətirilsin və ümid edirəm ki, hər halda azad mətbuat bu məsələyə yardımcı olacaq. Təbii, mən çalışacağım sabah Arif bəylə də laf. Yəqin ki, Arif bəy də açıqlama verəcək bir halda ki, belə geniş ictimai müzakirə səbəb olub, amma realdan da rəhbərliyə daxil olan adamlardan açıqlama həvəslə çalışacağım ki, alım bu məsələ ilə bağlı və nəhayət mitinglərin davamı haqqında nəyə görə 6 aprel mitinginə icazə vermədilər? Çünki axı bir ara miting təşkilatçılarını da həbs eləyirdilər hətta və şəxsən belə yaranmış təcrübədən irəli gələrək mən də belə hesab edirdim, müşahidə edirdim burdan ki, əgər mitingə razılıq verəcəklər ki, bu insanları həbs edirlər. Bəs niyə razılıq vermədilər, Əli bəy? Qərmət bəy, bizim tamaşaçılarımız bunun fərqindədirlər. Hökumətə çox lazımdır ki, əslində mitingə razılıq verilsin və biz zəif bir miting keçirdək. Onu axtarırlar o fürsəti. Və çalışdılar ki, bir neçə dəfə, əslində 23 fevral miting təşəbbüsümüz zamanında belə oldu. Hökumət çalışdı ki, çoxlu sayda miting təşkilatçılarını həbs eləsinlər və sonra imkan verilsin mitingə və miting zəif olsun. Amma sonradan araşdırma apardılar və məlum oldu ki, baxmayaraq ki, təşkilatçılar həbs olunur. Bu dəfə də təşkilatçılar həbs olunmuşdu. Düzdür, bu dəfə hələ az adam həbs olunmuşdu. 4 nəfər həbs olunmuşdu təşkilatçılardan. Amma ümumi ovqat çox yüksəkdir. Miting ovqatı var. Cəmiyyət artıq ayağa qalxdı. Bilirsiniz, bizim əslində hal-hazırda uğurumuz, hökumətin uğursuzluğu onunla bağlıdır ki, xalq özü siyasi müstəviyə çıxıb. Bugün artıq bu işləri aparan yalnız, belə deyək ki, müxalifətçilər, müxalifət funksionerləri, hətta müxalif partiyaların sıravi üzvləri deyil. Heç bir partiyanın üzvü olmayan, bax, bugün əminəm ki, elə bizə baxan, bizim mövqeyimizi tirajlayan, vətəndaşlara çatdıran insanların da mütləq əksəriyyəti heç bir partiyanın üzvü deyirlər. Onlar öz daxili istəkləri ilə və həm də ədalətli mövqeyin cəmiyyətə çatması və cəmiyyətdə qalib olması üçün bu mübarizəyə qoşulublar. 6 aprel mitinginə də o cür hazırlaşmışlar. Əvvəl hazırlaşmışlar ki, 6 aprel mitinginə demək elə eləsinlər ki, mitingə razılıq verilsin, amma zəif miting olsun. Amma son anda ən müxtəlif o xüsusi xidmət orqanları analiz elədilər ki, yox, 2 ay yarım mitinglərə qarşı kampaniya getsə də, müxtəlif o sosial sərəncamlar, İlham Əliyevin, Mehriban Əliyevanın PR kampaniyaları aparılsa da, amma millətimizin miting ovqatını dağıtmaq mümkün olmayıb. Və bununla da Azərbaycan hakimiyyəti başa düşdü ki, deməli, 6 apreldə müxalifətin, Milli Şuranın növbəti bir uğuru olacaq. Ona görə də son anda qərarlarını dəyişdilər. Biz də növbəti miting qərarını verdik. Bilirsiniz, bu Azərbaycan xalqı ilə Azərbaycan hökumətinin belə deyək, psixoloji savaşıdır. Necə ki, bax, bugün bu yayımda bu psixoloji savaş gedir. Baxın, əvvəl yayıma ümumiyyətlə mane oldular. İndi bu yayıma gec qoşulan adamlara, bizim tamaşaçılarımıza, hörmətli tamaşaçılarımıza izah eləmək istəyirəm. Faktiki bu audio proqram kimi alınır. Mənim deməli görüntülərim yoxdur. Qənimət bəy bir statik şəkil qoyub deməli mənim yerimə. Çünki internetin sürətini aşağı salıb
görüntülərin donmasına nail olublar. Görüntü yaymaq iqtidarında deyil internetin sürəti. Ona görə də deməli biz faktiki audio proqram kimi, radio kimi aparırıq bugünkü proqramı. Amma bizim tamaşaçılarımız indi olublar onlar dinləyicilər. Deməli bizi tərk eləmirlər. Bax bu bir psixoloji savaşdır da. Hökumət əvvəldən axıra qədər yaradır maneələri. Amma o haqq sözü eşitmək istəyən insanlar da davamlı şəkildə müxtəlif maneələri aşaraq o haqq sözün dalınca gedirlər. Eləcə də mitinglərdə də eyni vəziyyətdir. Hökumət hər şey eləyir ki, nəhayət Azərbaycan xalqı əlini yelləsin, desin ki, miting keçirmək alınmır, getdik yatmağa, getdik tabi olmağa, getdik vəziyyətimizlə barışmağa. Bu millət düzələn deyil, biz heç nə bacara bilmərik, bunlara güc çatmaz, heç nə eləyə bilmərik, biz zəifik, hökumət güclüdür, bu kimi stereotipləri təzədən bərpa eləmək istəyirlər əzizən vətənlər. Ayılmış, taleyinə sahib çıxmış, 19 yanvarda hökumətə sarı kart göstərmiş, hökuməti qorxuya salmış. Mübariz həmvətənlərimizə müraciət edirəm. Sizi yenidən vəziyyətlə barışdırmaqdan ötürü bütün bu trüklərin hamısını eləyirlər. Hər cür maniyələr yaradırlar və o cümlədən mitinglərin keçirilməsini də ertəliyə gedirlər. Amma biz olsaq, inanıram ki, inşallah olacaq, bütün maniyələr aşmanın yolunu tapacaq. Mitinglərimizə də nail olacaq, mitinglərimizə nail olana qədər də ruhdan düşməyəcəyik. Və Milli Şura bu 6 aprel mitinginə hökumətin negativ cavabından dərhal sonra aprelin 20-sinə yeni miting təyin etdi. Amma bu dəfə pozitiv cavab gözləyirsinizmi? Hökumət mitinglərə nə qədər razılıq verməyəcək? Axı, belə mən düşündüyüm qədər İndi cəmiyyəti daha çox bu maraqlandırır. Mən ictimai polemikalara, müzakirələrə çox diqqətlə baxıram. Hamıda belə bir sual var ki, hökumət nə vaxta qədər mitingləri faktik olaraq qadağan eləyəcək? Bir, ikincisi, açıqdan açığa indi bu mitingləri faktik olaraq qadağan eləmək hökumət üçün hansısa riskləri doğururmu? Əgər hansısa riskləri doğurursa, bəs onda İlham Əliyev nəyin naminə bu riskləri gözə alıb, mitingləri qadağan edir. Çox sağ olun Qənimət bəy. Əvvəla biz Milli Şura olaraq növbəti mitingi artıq təyin etmişik 20-si aprelə. 6-sı aprel mitinginə razılıq verilməyən kimi biz mitingi təyin etmişik və bu mənada hörmətli tamaşaçılarımızı bu fürsətdən istifadə edib növbəti mitingi hazırlaşmağa dəvət edirəm. Heç bir halda vəziyyətlə barışmaq olmaz. Heç bir halda rejimin qarşısında təslim olmaq olmaz, növbəti mitingə hazırlaşmaq lazımdır. Nə vaxta qədər belə davam edə bilərlər? Əlbəttə, çox uzun müddətə davam edə bilməzlər və bu böyük risklərlə bağlıdır. Hansı risklərdir bu? Başlayaq birinci beynəlxalq risklərdən. Bu yaxınlarda məlumat verdilər, Məmmədyarovun Brüsseldə keçirdiyi görüşlərdə elan olundu ki, Azərbaycan-Avropa Birliyi arasında strateji, saziş 90% razılaşdırılıb, yaxın aylarda yəqin ki, imzalanması olacaq. Azərbaycan daha ciddi beynəlxalq öhdəliklər götürəcək üzərinə. Yəni, indikindən daha artıq beynəlxalq öhdəlikləri olacaq. İndiyə qədər əgər bu öhdəliklər əsasən Avropa Şurasının, ATƏT-in, BMT-nin qarşısında idisə, bunlar da açılın heç biri çox, belə deyək, sərt, güclü təşkilatlar deyil. Amma bu dəfə artıq Azərbaycan hakimiyyətinin birbaşa Avropa Birliyi qarşısında ciddi hüquqi öhdəlikləri yaranacaq. O Avropa Birliyinin ki, onun parlamenti Azərbaycan hakimiyyətindən tələb eləyib ki, bütün siyasi məhbuslar azad edilsin. Bütün siyasi məhbuslar azad edilməsə, Azərbaycanla saziş ratifikasiya edilməyəcək. Və iki gün bundan qabaq, ABŞ-dan qayıdan kimi, Səməd Seydovun rəhbərliyi ilə Milli Məclisdə birgə işçi qrupun təcili iclasının keçirilməsi də bununla əlaqədardır. Yəni, siyasi məhbusların qalan hissəsinin də yenidən azad olunması gündəmdədir. Amma tək bu yox. Sərbəst toplaşma azadlığı ilə bağlı, media azadlığı ilə bağlı, siyasi partiyalara fəaliyyət imkanlarının tanınması, vətəndaş cəmiyyətinin azad fəaliyyəti ilə bağlı beynəlxalq öhdəliklər götürməli olacaq Azərbaycan hakimiyyəti bu məsələnin beynəlxalq tərəfi. Və bu beynəlxalq öhdəlikləri yerinə yetirmədikcə Azərbaycan hakimiyyətinə qarşı və
beynəlxalq sanksiyalar gündəmə gələcək. O cümlədən korrupsiya ilə bağlı, Azərbaycan landramatı ilə bağlı məsələlər gündəmə gələcəklər və ona görə də Azərbaycan hakimiyyəti hələlik həftələri ötürə-ötürə divardan tuta-tuta gedir, uzağa gedə bilməz bu şəkildə. Mütləq həmin bu mexanizmlər işə düşəcək. Amma ən böyük Azərbaycan hakimiyyətinin riskləri, bunu açıq demək lazımdır, ölkənin daxili ilə bağlıdır, xalqla bağlıdır. Nə ilə bağlıdır bu risklər? Biz bütün dünyada siyasi proseslərin, dəyişikliklərin necə getdiyini izləyirik. Hamınızın xəbəriniz var. Elə sonuncu bu dəyişiklik Əlcəzairdə baş verdi. Gördünüzmü? Xalq meydanları dolduranda heç kim 20 il müddətində hakimiyyətdə olmuş bir prezidenti müdafiə eləmək fikrinə düşmədi. Və xalq meydanları doldurandan sonra meydanlardan dağılışmaq istəmədi. O birbaşa nəticə istədi. Əslində bir neçə mitingdən sonra artıq prezident Butoflika elan eləmişdi ki, o namizəd olmayacaq. Ciddi islahatlara gedəcək və seçkilər yalnız müxalifətin də namizədləri irəli sürüldükdən sonra keçiriləcək. Amma Əlcəzair xalqı razılaşmadı. Dedi, yox, bugün bu saat getməlisən. Niyə görə? Çünki xalq o qədər qorxmuşdu ki, bir də qayıda bilməz meydanlara, bir də bu şans əlindən çıxar. Ona görə də əlinə şans düşən kimi o şansdan axıra qədər istifadə eləmək fikrinə düşdü. Mən Azərbaycan hakimiyyətinə müraciət edirəm. Onlar çox ciddi risk eləyirlər. Azərbaycan xalqına sərbəst toplaşma azadlığı verməməklə, onlar Azərbaycan xalqına şuuraltı belə bir mesaj vermiş olurlar ki, əgər hansısa bir situasiyada Azərbaycan xalqı meydanlara toplaşsa, o zaman Azərbaycan xalqı çalışacaq maksimalist olmağa, daha dağılışmamağa. Bu sizə lazımdır. Bax, bununla risk edirsiniz. Dünyanın heç yerində artıq az çox özünə hörmət eləyən, dünyadan təcrid olunmuş rejimlər tam diktatura şəraitində ölkəni idarə edə bilmirlər və sərbəst toplaşma azadlığına hörmət edirlər. Azərbaycan hakimiyyəti tezliklə seçimini etməlidir. Bugün əgər hətta Belarus və Rusiya kimi kifayət qədər avtoritar rejimlər də məcbur olub sərbəst toplaşma azadlığına hörmət edirlərsə, baxın, mən indi Ermənistandan, Gürcüstandan danışmıram. Kifayət qədər avtoritar və represiv olan rejimlər belə bu hüquqa hörmət edirlərsə, Azərbaycan hakimiyyəti bu hüquqa hörmət etməməklə birbaşa Azərbaycanı ən axırıncı qrafiya sürüşlüyür. İnsan haqlarının, siyasi haqların səviyyəsinə görə dünyada ən geridə qalan ölkələrin, Türkmənistanın, Tacikistanın, Eritriyanın simasında ən geridə qalmış onluğa doğru sürüklüyür Azərbaycanı. Və bu əlbəttə ki, Azərbaycan xalqı bu vəziyyətlə barışmaz. Azərbaycan xalqı günün birində doğrudan da sosial səbəblərdən partlaya bilər. Baxın, bugün çox narahat edici bir məlumat aldım. Sokar Rusiyanın, deməli, Sibirdə bir emal zavodunu, neft emal zavodunu alıb. Necə bir emal zavodudur? İlk baxışda görünə bilər ki, aha, bizim indi biznesimiz genişlənir, Sokarın imkanları artıb. Mən baxmıram, yəqin ola bilsin ki, bəlkə ASTV-lər belə bir təbliğat da aparırlar. Amma mən fürsətdən istifadə edib vətəndaşlarımıza izah edeyim. Burada Azərbaycan balalarının uşaq pulunu verməyə pulumuz yoxdur deyən hökumət bir neçə informasiya şantajından sonra, siz hamınız bilirsiniz burada, Azərbaycan hökumətini rəhbərlik eləyən şəxslərə qarşı Rusiyanın müəyyən çevrələri tərəfindən son bir ayda bir sıra informasiya sızmaları oldu. Parlamentin spikeri ilə bağlı İlham Əliyevin özünün ailəsinə qarşı müəyyən informasiya şantajı aparıldı. Və bugün nəticə nədən ibarətdir? Sokar ilkin razılaşma əldə eləyir, Rusiyanın müflis olmuş 3 milyard borcu olan neft ayırma zavodunu alacaq. Baxın, zavod ona görə satılır ki, onun idarə olunma imkanı yoxdur. Nəinki mənfəət əldə eləmək? 3 milyard dollar borcu var. O borcu kiminsə üzərinə yıxmaq lazımdır. Bəs zavod kimindir? Deməli, zavodun təsisçilərinin biri Vladimir Putinin kurs yoldaşıdır, məktəb yoldaşıdır, digəri Sabyanin ilə yaxındır, Moskvanın deməli meri ilə yaxın adamdır. Yəni birbaşa Rusiya siyasi elitasının himayəsində olan bir şirkətin müflis edilmiş malını o 90-cı illərdə Rusiya bazarlarında reketlik vardı. Gətirib mənasız bir şey, nə bilim, kərpici bir deyək ki, mağazada işləyən bir adama deyirlər ki, bunun qiyməti bu qədər puldur.
o dövrü xatırlayan vətəndaşlarımız bilir. Sən bunu almalısan. Yəni bu reşətliyin mənasıdır da. İndi həmin o müflis olmuş bir neft ayırma zavodunu Azərbaycan hökuməti Sokarın simasında alır və 3 milyard dollar o neft ayırma zavodunun borclarının silinməsinə gedəcək. 3 milyard dollar. Bilirsiniz bu nə deməkdir? Onun 1 milyard dollar ilə Azərbaycanın bütün uşaqlarının 18 yaşına qədər hamısına uşaq pulu vermək olardı. Amma o 3 milyard gedəcək ona görə ki, Azərbaycanı bugün təmsil edənlər əslində Azərbaycandan seçilməmiş adamlardır. Öz hakimiyyətləri üçün hər şeyi qurban verməyə hazır adamlardır. 48 milyardı bir çıxardırlar. 3 milyardı Azərbaycan landramatı vasitəsilə çıxardırlar. Ona rüşvət verirlər, buna rüşvət verirlər. Təkcə Rusiya nə qədər Azərbaycandan pullar aparıb. Yararsız silahlar vasitəsilə nə qədər pullar gedir. Və indi bir əməliyyat nəticəsində Azərbaycandan 3 milyard dollar gedəcək. Hansı Sokarın vasitəsilə? Sizin boğazınızdan kəsir, elektrik enerjisinin qiyməti qaldırılır, limit təyin olunur. Qaza limit təyin olunur ki, Sokarın pulu yoxdur. İndi bildiniz Sokarın pulu nələrə gedir? Həm də, əlbəttə, böyük bir hissəsi özlərinin korrupsiyasına gedir. Amma həm də nəyə gedir Sokarın pulları? Azərbaycan xalqı əlbəttə bunları bilir. Bu vəziyyətlə barışmayacaq və İlham Əliyev sərbəst toplaşma azadlığını tamamilə qapatmaqla böyük risk eləyir. Azərbaycan xalqı doğrudan da, gerçəkdən də günün birində partlaya bilər. Artıq özü təşəbbüsü ələ ala bilər. Biz Azərbaycandakı proseslərin tam, legitim və hüquqi məcrada getməsində maraqlıyıq və Azərbaycan hakimiyyətinə növbəti dəfə müraciət edirik ki, Azərbaycan xalqını çarəsiz, seçimsiz duruma salmayın. Azərbaycan xalqına sərbəst şəkildə toplaşmaq, öz azadlığını küçə və meydanlarda ifadə eləmək haqqını tanıyın. Azərbaycan xalqı bundan sonra belə hüquqsuz yaşamaqla barışmayacaq. İndi mən bilirəm ki, parlament seçkiləri ilə bağlı da müəyyən planlar var. Elə iqtidarda da, müxalifətin bəzi kəsimlərində də. Bundan sonra artıq Azərbaycanı əvvəlki qaydalarla idarə eləmək mümkün olmayacaq. Artıq Azərbaycandakı seçkiləri də saxtalaşdırıb, bir neçə mandat bir neçə şəxsə verməklə can qurtarmaq mümkün olmayacaq. Azərbaycan xalqı yolunu tapıb, iradəsini ifadə eləyəcək. Çünki bütün dünya xalqları artıq azadlığına qovuşur. 10-15 dövlət qalıb, biz də o sırada olmaqla. Onsuz da İlham Əliyevin böyük bir məsuliyyəti var ki, bizi dünyada ən geridə qalmış bu 10-15 dövlətdən birinin vəziyyətinə gətirib çıxardı. Bundan artıq heç olmasa Azərbaycan xalqını daha bərbad günə salmağa haqqınız yoxdur. Ona görə də mən Azərbaycan hakimiyyətinə müraciət edirəm. 20 aprel mitinginə, başqa mitinglərə mane olmayın. Azərbaycan xalqını eşidin. Azərbaycan xalqının dinc demokratik inkişafına mane olmayın. Onların konstitusion yolla öz hüquqlarını ifadə etməsinə mane olmayın. Azərbaycan xalqını o həddə çatdırmayın ki, artıq o heç kimi gözləmədən sizi də, bizi də nə müxalifəti dinləsin, nə hökuməti dinləsin. Elə həmin o Əlcəzairdə olduğu kimi günün birində bütün küçə və meydanları doldursun. O həddə Azərbaycan xalqını gətirib çıxarmayın. Və 20 aprel mitinginə də, sonrakı miting təşəbbüslərinə də konstitusiyaya uyğun münasibət göstərir.